müraciət edən vətəndaş Vahidə Əzizova qeyd edir ki, ona və uşaqlarına məxsus olan Nərmanov rayonu Qarabağ küçəsi 35-37-də yerləşən qeyri-yaşayış sahəsinin EAST STT MTK şirkəti tərəfindən qanunsuz olaraq söküldüyünü və onun istifadəsində olan 474 kvadrat metr sahədə yerləşən obyektin içindəki 100 min manat dəyərində əmlakı isə şirkət tərəfindən korlanıb. Müsadirə olunmasına, eləcə də şirkət tərəfindən ona tikiləcək binanın zirzəmisində 474 kvadrat əvəzinə 35 pilləkən aşağıda yerləşən zirzəmi təklif olunub. Vahidə Əzizova isə bununla razılaşmadığını qeyd edir. Daha ətraflı video materialda. Bu Qarabağ küçəsi 35-37 ünvanda mənə və oğluma və qızıma məxsus qeyri-yaşayış sahəsi var və o qeyri-yaşayış sahəsinin deməli 474 kvadrata qədər, yəni tikili 6 sahədə daxil olmaqla, faktiki sahələrim daxil olmaqla üçümüzün əmlakı vardı burada. Və 2021-ci ilin yay aylarında qonşulardan xəbər verdilər. Biz işlətmirdik, yəni uşaqlar xarici ölkədə olduğuna bağlamışdım, qalmışdı. Deyirdilər sökülür, mən də gözləyirdim. Gəldim, dedilər sökülür. Ölçü-biçü apardılar. Sonra mən yaxınlaşdım söküntü komissiyasının sədrinə ki, bəs İmanov, Kamandar, nə bilim, Gəncəli oğludur kimdir ki, bəs mən xaricə gedəcəm uşaqlarımın yanına, mənlə razılaşın. İçərisində 100 minə yaxın üçümüzün birlikdə əmlakımız var idi. Gözəlik salonunun veşləri, sonra qızımın veşləri evini satmışdı, orada gətirib qoyub bura. Yəni əmlakımızdı da, qanuni əmlak, qovçalı çıxarışdım. Dedi ki, biz hələ orada söküntünü dayandırmışıq, söhmürük, yəni lazım olsa sizi çağırarıq. 3-4 gündən sonra gəldim, gördüm ki, bax o həyətdən başlayıblar yavaş-yavaş söhməyə. Deməli, qonşuların polunu kimdən ki razılaşıb alıblar. Mənim pataloğumu sökərək, arxadan, daxil olma deyirlər buna hüquqda, arxadan içəri daxil olaraq mənim əsas veşlərim yığılan yeri söküb, divarı söküb, kubikləri söküb və oradan əmlakımın bir hissə, əşyalarımın böyük bir hissəsini aparıblar. Və bu ilə bağlı həmən günü fövqəladə də çağırmışam, polis də çağırmışam, 102. 102 xidmətinə 10-12 dəfə xəbərdarlıq eləmişəm, çağırmışam, sökürlər, uğrayırlar, dağıdırlar. Nəsə, bununla bağlı düzdür, cinayət işi açılıb, indi istintaq gedir. Amma mən bu istintaqın da obyektiv olub-olmayacağına etibarım yoxdur. Çünki birinci dəfə, oktyabrın 22-sində açılmışdı və onu dayandırmışdılar. Mən prokuraturaya, yəni hər yerə müraciət edəndən sonra həmən müstəntiqi dəyişib, indi başqa bir müstəntiqə veriblər. Yəni inanıram ki, bu müstəntiq çalışacaq ki, yəni çalışmaq yox, bu müstəntiq yəqin ki, qanunu nəyisə həll edir. Ancaq bunlar öz başınalıq ediblər. Bunlar pek mənim yerimi yox. Gördüyünüz bu əmlakı sökməklə Azərbaycan Respublikasının Konstitusiyasının 13-29-cu maddələrini də söküb belə yerlə yehsan ediblər. Bu o deməkdir ki, Azərbaycan dövlətinə xəyanətdir. Və bunu da izahını verirəm. Bugünlərim hansısa MTK-nın rəhbərliyi basıb yiyəcək, qanunsuz hərəkətlər eləyəcək. Biz Avropa Məhkəməsinə gedəndə həmən o MTK-nı yox, Azərbaycan dövlətini gərimələyirlər. Bu da yenə bir minus Azərbaycan dövləti adına. Ona görə də deyirəm, bunlar xaindir, işğalçıdır, xəyanətkardılar, xainlikdir. Heç ermənilər bu tərzdə içində insanın veşi ola-ola razılaşmadan, kompensasiya vermədən heç birimizə, üçümüzdən heç birimizə. Mən bir dəfə, iki dəfə, üç dəfə görüşmüşəm. O biri İbrahimov Orxan və İbrahimov Lalə heç bir dəfə də nə çağırılmayıb, nə dindirilməyib. Özgənin əmlakını məhv etmə, qəsdən, bilərəkdən məhv eləmə cinayət məcəlləsinin 186-cı maddəsinin sanksiyasına uyğundur. Və hələ bu gündə bu MTK-nın sədri, bu əməlləri törədənlər gəzirlər, azadlıqdadırlar. Yəni siz fikir vermişsiniz də işğaldan azad olunan Qarabağda torpaqlarımızda heç bu cür, hansı ki bu Qarabağ küçəsidir, bu Qarabağ küçəsində elədikləri vandalı heç ermənilər o Qarabağda bizim doğma şəhərlərimizdə, rayonlarımızda eləmiblər. Ona görə də bir də bir şey demək istəyirəm, çox xahiş edirəm, bunu montaj eləmin, birbaşa vermək lazımdır. Bu MTK-nın sədri Əli Məmmədov, EAST Resident MTK.
Bunun sədri 23 yaşında bir cavan oğlandı. Mən çox təəccüb edirəm. Yəni təzə təsis edirəm. Və bu insan onun tikəcəyi binaya necə etibar eləmək olar? Sabah mən heç, bu saat mənim tələbim öz yerimin bərpası, mənə məxsus yerin bərpası və ya mənə məxsus texniki pasportla 4 pəncərəm mənim küçəyə, 2 fortuşka həyətə. Oğlumun yenə bir əlinin bir əliyə pəncərəsi əlavə fortuşkası. Qızımın yenə 4 pəncərə küçəyə, 2 fortuşka həyətlərə. Və belə bir səviyyədə mən öz əmlakımı tələb edirəm. Ya bərpa eləsinə, ya da o şəkildə 5 plankən aşağı düşmək şərti ilə yerimi tələb edirəm. Ancaq bunlar mənə söküb yerlə yesal eləyəndən sonra, hətta məni girov saxlayıb öz MPK-nın ofisində bu barədə hüquq mühafizə orqanlarına vermişəm, iş gedir. Müqaviləyə qol çəkdirmək cəhd göstəriblər, nail olmayıblar. 5 saatdan sonra bir araç tərtib ediblər, öhdəlik götürüblər, mən də güya tanış ediblər. Başımın üstündə durub, bunların hamısının fotosu var məndə. Deyib, buna qol çəkməsən, çıxa bilməzsən, gedə bilməzsən, şahidlərin də ifadəsində var bu. Və beləliklə, mən oradan çıxandan sonra bu araç yazıblar. Araç heç bir hüquqa əsası olmayan bir araçdır, razılıq deyil, onlar mənə öhdəlik götürürlər. Və beləliklə də mən həmən araçı qəti etiraz yazmışam və arayışın heç bir hüquqi sənədi olmadığına görə onun mənə aidiyyatı da yoxdur. Hətta tələb edirəm ki, məni girov saxladıqlarına görə Cinayət Məcəlləsinin 145-ci maddəsi ilə məni azadlıqdan məhrum ediblər 4-5 saat cinayət işi başlansın. Qarşı tərəfin mövqeyini almaq üçün EAST STT MTK-nın mətbuat katibi Qabil Əliyev qeyd etdi ki, mülkiyyətçi Vahidə Əzizova ilə aralarında olan problemlər hazırda prokurorluqda araşdırıldığından yekun hüquqi qiymət verildikdən sonra ictimaiyyətə ətraflı məlumat veriləcək. Hal-hazırda Vahidə Əzizova Vahidə xanımın işindən bağlı araşdırma gedir, istintaq hərəkətlər gedir. İstintaq başa çatandan sonra, araşdırma başa çatandan sonra məlumat veriləcək bu barədə.